Fuat, senin sesin hardan çıkır? Ondansa bu sualı bizim bazı müğənnilere verirdin. Düz deyirsən Fuat, yaxşı olardı ki həmin müğənnilər səhnəyə çıxmaqdansa oturub evdə karaoke oxuyardılar. Heç Azərbaycan dilində karaoke var? Var. Yalnız bir gün mən şəhərin ən bomba rejissoruyan verilişində Azərbaycan karaokesinin yaradıcısı Zümzüməli Bəmdən Zilə Qalxanov. Görüşdük nə çətin, ayrıldık, ayrıldık ne asan, biraz tehmreden danış. Hardasan? Buradayım. Hardasan? Buradayım. Ne koyun mahnımızı okuyak da? Salam. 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 Ben Azerbaycan Karaoke Federasyası'nın yaradıcısı, helalik yegane üzvü ve ona göre de avtomatik olarak prezidenti Zümzüməli Məlim. Zuma, diyorum Azerbaycan karaokesi diğerlerinden neyle farklanır? Ben de her şey size başa salarım. Başa işte. Ha, çok sağ ol. Demek ki Azerbaycan karaokesi, öbürsü karaokelerden farklı olarak neyle farklanır? Abala gelin buraya. Bu burada demek sözlere yok, şekillere bakıp okuyorlar. Aha, çok maraqlı. Orada sizde program var. Xahiş edirəm, baxın, hansı mahnını istəyirsiniz, seçin. Misal üçün, 11-ci mahnı ne olar? Niyə olmur? İndim bulaq başına, yarım çıxdı qarşıma. Sevda nədir bilməzdim, o da gəldi başıma. Yaxşı ki, Emma düşmədi başıma. Yoxsa bığlarım satrisen olardı. Zuma, 12-ci mahnı nədir bəs? 12-ci mahnı. Yağış yağır, inanmıram, yarım gözlə yetmədi. Ay kişi, arağı yığışdır, keç o bir mahnıya. Keçim də. Gəl, yarım, gəl yanıma, gəl, Slezinka, gəl yanıma. Ay kişi, ay kişi, arağdan başqa heç nə yoxdur. Niyə yoxdur? Göy gör, göy gör, göy gör, göy gör, göy gör. Aydındır, aydındır. Bəs 64-cü mahnı nədir? 64-cü mahnı səhv eləmirəmsə Tofiq Quliyev mahnısı. Ha, çox gözəl. Üzüyümün qaşı Firuzədəndi. Qız nədi, oğlan nədi, hər ikisi bir gündədi. Ayçi, sən bir mahnı normal oxuya bilərsən əvvəldən axıra qədər. Ulduzsuz, müğənnisiz. Gör mən kimlərlə işləyirəm, mən niyə oxumuram? Oxu da. Dağda duman sen gözəl, şehli ot çəmən gözəl. Qəlbimdə min arzu var, ay gülüm, hamısından sen gözəl. Ay mənim arzu qızım, ay mənim arzu qızım, arzu qızım. Sevincin arzu qızım, ömrümün yarısı qızım, arzu qızım.